istəyərdim ki, tezliklə alsınlar, çünki çox sənədsiz evlər var. Onu istəyərdim ki, bir əncəm çəksinlər, bu cəmaat sənədini alsın. Bir sistem qurmalıdır, hansı ki, bu sistem bu işlərə baxacaq, nəzarət yerinə yetirəcək və icazə verməyəcək ki, qanunsuz evlər tikilsin. Mən eşitmişəm ki, bu barədə sərəncam yazılır və ancaq bu məsələnin üstünə çox da düşülmür və çox da ciddi yanaşmır heç kim. Və məncə bu məsələni həll etmək üçün əhalidən soruşmaq lazımdır ki, bəs bunun səbəbi nədir? Bunun üçün dövlət əvvəlcə bu ölkədəki dərəbəyliyi yığışdırmalıdır. Özün əgər sadəcə bəzi fikirləri səsləndirən gənclərə qarşı mən dövlətəm, mənlə dövlətçilik eləyə bilmərsən deyil. Ona hiss etdirmədən, ondan həqiqətən də dövlətdən də böyük şeylər eləyən insanlara qarşı öz dövlətçiliyini hiss etdirməlidir. Ümumiyyətlə, iş qaldırılıb ki, kupça veriləcək. Mənim özüm sənədsiz evdə otururam, yeni tikilidir. Gözləyirik. İnşallah ki, verərlər. Mən fikirləşirəm ki, bu insanların büdcəsindən asılı olan bir şeydir və bu baha olduğu üçün də insanlar bu sənədləşdirmədən qaçırlar. Əgər bu hər kəsin büdcəsinə uyğun olsaydı, fikirləşirəm ki, hamı bu sənədləşdirmə işinə baş qoyardı. Yəni, biraz əhaliyə dəstək olaraq, yəni kupçunun verilməsi və s. başlayıblar. Yəni, o davam eləsə, yəni əhaliyə bir xeyri kömək olar. Yəni, onunla əlaqədar olacaq xərclər digər problemlərinə üçün istifadə edə bilər.